Dinləşə Azərbaycan günəşçisi Mikail Rəhmanov qalib gəlir və finala vəsiqə qazanır. Bileşen ile evet olan çekisi 100 kilogramda olan güreşçiler teselli verici görüş. Kırmızı giyimde İmam Feryabi İran İslam Respublikası. Göl giyimde Mehmet Etka Sever Almanya. On mat B, please welcome wrestler Zander 100 for a JH match. In red singlet, İmam Feryabi from the Islamic Republic of Iran. In blue singlet, Mehmet Etka Sever from Germany. Əziz tamaşaçılar, nəzərinizə çatdırmaq istərdim ki, ilkin və təsəlli verici görüşlər başa çatdıqdan sonra 20 dəqiqəlik fasilə ayrılan olacaq. 20 dəqiqədən sonra isə final görüşlərinə start verəcək. Unutmayın, bugün 4 güləşçimiz finalda güləşəcək və onlara sizin dəstəyiniz çox lazımdır. Дамы и господа, мы объявим 20-минутный перерыв после утешительных и предварительных игр. Финальные схватки начнутся сразу после перерыва. Ladies and gentlemen, we will announce a 20-minute
Bir döşəklə dəvət olunur. Çəkisi 46 kilogramada olan güləşçilər təsəllinin edici görüşü. Qırmızı yerdə Baduhan Bozkurt, Türkiyə.